Ay, bədbaxt təkənləşdirir. Rams təkənləşdirir. Qoy girsin, moşunu vurur. Moşunu vurmaq lazımdır. Gələs mi, gir üçün. Buyur! Ayy! Burda! Ayy! Buyur! Aldı çıkı elə! Ayy! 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 Buyur başına bak, buyur! Vur təpəsinə! Əlünə vur burnu! Şəmislə fırra! Fırra! Şəmislə fırra! Ah, burnu da burnu çıxarsan, burnu! Asif! Özümdən başqası Ramiz yalan. Azamlarda mı yəni? Ha? Haa! Şunu yerə! O izlə, dur, görür. Görsən, burada canlı yanında çəkiş gedir. Aa, geçək! Bır, geçək! Bır, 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 üstünə! Öldürmüsən, öldürmüsən, baba! Bır! Aldı, aşağı! Bu! Şəmsdən, bura! Şəmsdən! Demə bax! Ne alaq? Eydin, bu xala!